Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Açıq-saçıq geyimleriyle tez-tez gündeme gelen aktrisa Çimnaz Sultanova bu dəfə izleyicisini təhqir edib. Yeni Sabah az xəbər verir ki, onun yazdığı şərhdə təhqir edən qadına qarşı Sultanovanın təpkisi sərt olub. Aktrisa həmin şəxsin fotosunu paylaşaraq yazıb daxil, ey dünya, gör mənə kim və nə yazır? Anam da yox, nənəm yaşında olan biri. Ay nənə yaşından başından utan. Sonra deyirlər ki, yaşlılara hürmət etmək lazımdır. Gör nəvəsi yaşlı olan sənətçi xanıma bu nə yazır? Düz deyirlər, hər saçı ağarana axsaqqal deməzlər. Ağıl yaşda deyil, başdadır. Beləsinin üzünə tüpürməyi də çox görürəm.